Mənim gəldim birinci tabura, birinci taburun birinci bölüğüne. Gəldim birinci tabur, birinci Hansı bölük. hərbi hissədə? Hansı hərbi hissədə? 703 nömrəli Teymur Teymur Məmmədov, aha. Brigada komandirim Teymur Məmmədov bəli. Müəllim, ora gələndən sonra xidmətimizə orada başladıq. Seysulan istiqamətində. Qazıyanma qapanının arasında. Bəli. Xidmətimiz orada başladı. Orada qazıntımız var idi. Demək olar ki, inanın ki, heç bəlkə 4 aydır, 3 aydır, 5 aydır heç silah həmişə üstümüzdə, mühafizədə, silah üstümüzdə, mühafizədə. Mənim 2016-nın axırıydı. Axırı 2017-nin dən əvvəl idi. Müdafiə Naziri tərəfindən təltif olundum. Qiymətli saatla. Zakir Həsənov tərəfindən. Müəllim, sonra demək olar ki, ayın aprel ayının bilmirəm 29-u idi, 30-u idi. Mənim qərargah Nə münasibətlə qiymətli mükafatla təltif olunur? yaxşı xidmət elədiyimə görə müəllim ön cəbhədə, ön xəttdə. Yaxşı xidmət elədiyimizə görə. Deməli, müəllim, ay 29-u idi, qərargah rəisim dedi ki, forma 1, forma 2 ilə aprel ayı idi. O qışda olmuşdu. Aprel ayı dedi ki, qərargah rəisim, ayın 29-u dedi Kim ki, idi Qarayev, qərargah rəisi? sən Qərargah rəisi. Axundov səbər. Dedi ki, Qarayev, sən forma 1, forma 2 ilə təltif olunmuşsan. Təşəkkürnamə ilə. Deməli, müəllim, ayın 3-ü məni ön xəttdən dedilər ki, Teymur Məmmədov səndən izahat almaq istəyir. Hansı aynı üçün? Zampalitim gəldi, zampalitim. Ayın ya 3-üydü ya 4-ü, mayın. Hansı ay? May ayının, 2017-ci ilin may ayının. Bəli, Ya aha. 3-üydü müəllim, ya 4-ü. Dedi, səndən izahat istəyir. O mənə deyir, səndən nə izahat istəyir? Dedim, mən bilmirəm. Mənim əlim gətdilər elə ki, bölüyün qərargahına. Gəldim bölüyün qərargahına bu zampalitimlə. Gəldim ora, gəldim ki, tabor komandirim oradadır. O Tabor kim? komandirim o Fərhadov Cavid. Alkoholun leytinant. Dedi ki, sən Qayev. Getməlisən, Teymur Məmmədov səndən izahat istəyir. Müəllim, məni eşidirsizmi? Lap yaxşı eşidirəm. Problem olsa deyəcəm. Davam elə. Dedi ki, Teymur Məmmədov səndən izahat istəyir. Dedi, nə izahat? Dedim, bilmirəm. Mən sizdən eşitdim, zampalitimdən eşitdim. Nə izahat ola bilər? Müəllim, məni qoydular Uaz'a. Fərhadov, Cavid, şofer, bir də Mustafa Ersənəm vardı, baş leytenant. Məni apardılar köhnə qərargaha. Mənim apardılar məni köhnə qərargaha. Neyse, məni saldılar qərargahda. Köhnə qərargahda. Bir dənə əlində metr yarımlıq bu metak turbalar oldu. Gel. 20'lik, 25'likti. Neyse geldi, benim komandirime dedi ki, sen gidebilirsin, siz gidebilirsiniz. Kara maskadı, yani yüzünde gözü maskada böyle, burnu da böyle, ağzı da böyle. Bak böyle. Yüzü gözü görüşür. De, yani buradan görüşür. Çiğninde de bir mehraba. Ağ mehraba. Kimdi o öyle? O sonra bildim ki, müəllim, Maşı Efsanandı. Dedi, siz gedə bilərsiniz. Bu, həmən qərargahda da böyürdə. Böyürdə elə bil ki, yan tərəfdə. Smavar qoyublar. Rütbəllər oturub. Amma bir elə bir deyim də, məndən bir 50-60 metr o tərəfədir. Smavar. Gördüm ki, smavar. Mənim üzümü bu tərəfə çördür. Onlar tərəfə yox. Orada müəllim, mənim gözümü bağladılar Uaz gedəndən sonra. Qolumu bağladılar.
Bir 3 dəqiqə, 4 dəqiqə gördüm ki, qoluma 2 nəfər girdi. Amma elə bir söyrəndə gördüm ki, oradan yenə maskallar gəlirlər. Də, elə bir 2 nəfər gəlir, onların da əlində həmən turpalardan. Məlim, məni gətdilər birinci mərt, elə bir ki, o 2 mərtəbədə həmən yer. Gəl, gəl, tutuv əlimdən gətdirir, səsə gəl, səsə gəl, səsə gəl. Hansı yerdir o? Hara, hansı yerdir o yerin adı? Mühünə qərərdən, Mərquşaban məlim, Mərquşaban. Bəli, Mərquşaban, indiki işqaq deyirlər. Məlim, bilmədim, arxadan vurdular, bilmədim, itələdilərmi, mənim elə bir ki, üzümü bariyə çıxdılar da, görmürəm qabağı, uskoçdur. Yıxıldım, məni orada piləkənlərlə bariyə vura-vura-vura-vura-vura qaldırdılar yuxarı. Qaldırdılar yuxarı, məni sökədilər divara, üzümü. Üzümü sökədilər divara, əlimi arxadan açdılar, qaldırıb elə bir başımın üstündən bağladılar belə divara. Bağladılar müəllim. Mənim birinci üstümü gəzdi, Cavad Ovanar. Cavad onu bizim zampalit briqada. Gözümü də açdılar, əlimi də yuxarıdan bağladılar. Bu üstümü gəzəndə gördüm ki, Cavad Ovanardır. Geri çönəndə müəllim bir yumruq vurdu. Mənim arxadan paltarımı cırırlar, bilmədim nə ilə kəsirlər, nə ilə çıxardırlar əynimlə. Üstümdəkiləri götürdü. Sadımı açdı, həm belə şeyləri. Məllim, paltarı cırıb çıxardandan sonra elə bil ki, təzdən bir də həmən paltarı qaldırıb qoydular gözümə. Dedi ki, bilmirəm nə səbəbdən geri çöndüm. Geri çöndüyümə görə o, məsələn, orada gördüm ki, Teymur Məmmədov ayaqüstü durub otaqdır. Kompüterdə kimsə yazır, o da formalıydı. Gördüm Teymur Məmmədov ayaqüstü da Hikmət Həsənovda oturub. O geri çöndüyümə görə Cavad Ovanar məni vurdu. Amma gördüm. Məllim, gözümü bağladılar lüt. Elə bir ki, sağlı sollu da. Məllim, məni nə tər metak turbayla döydülərsə, düz topuğuma qədər, boynumun dalına düz topuğuma qədər. Məllim, bilmədim hardayam, bilmədim. Bir anlığını elə bir köldüm. Məllim, mənim əyağımdan tutdular, sürüdülər koridora. İndi ortasına sürüdülər, hara sürüdülər. Sudan töktü, toptan verdi. Sudan töktü, toptan verdi. Sonra məllim, məni sürüdülər ikinci mərtəbədə. Deməli, orada 5 dənə otaqda işgəncə gördüm, 5 dənə. 5 dənə otaqda işgəncə gördüm. Məllim, məni sürüdülər, saldılar bir otağa, başladılar orada məni döyməyə. Tok vurur, dəmirlə vurur, tok verir, dəmirlə vurur, şılanqla vurur, əyğımın altına, başıma, gözümə, qulağıma, bütün deməli dayanmadan çırpırlar. Heyvan səsi verirlər. Elə bil ki, bir sürü çaqqal düşüb, nə bilim, nə, bir ətin üstə də baxıya elə, məhv eləyirlər məni, məhv elədilər. Qolum da işləmir, məllim. Başımı da yardılar, qulağımı dağıdıflar, əyağımı qırdılar. Bilmədim, məllim, nə qədər qaldım, nə tər qaldım, bilmədim. Bir də gəldilər. Dedilər ki, ad ver. Dedim, kimin adını verim? Hələ o boyda döyüblər, heç nə demir, indi deyir ki, ad verir. Dedim, kimin adım verim? Ad ver. Deyirəm, kimin adım verim? Deyirsən, ad vermə, ancaq ad verməlisən.
Müəllim deyib vurur, deyib vurur, deyib vurur. Boğazıma müəllim bilmirəm kabel saldı, bilmirəm şunur saldı, bilmirəm tros, bilmirəm. Ayağın qoyub boynumun dalına onu da buruf çəkir. Buraxanda o qədər öskürürəm ki, elə bilirəm ki, ürəyim çıxır, ciyarım çıxır. Bir də oradan sürüyür. Sürüdü müəllim, bilmirəm orada bir gün qaldım. Gün yarım qaldım, iki gün qaldım. Məni sürdülər, təzdən gətdilər bir koridora. Bu ağ kağızla dağılır, koridordan birdir, otaqlardan birdir. Oradan sürüyüb müəllim, mən saldırı turladılar bir otağa. O qədər su töküb, vururlar ki müəllim, mənim skoçum gözümdən getdi. Skoç açıldı da sürüyəndə. Elə bir anlıq gördüm ki, bir 60 yaş olar, 65 yaş olar mülküdür. O da içəridə ayağı bağlıdır, əli bağlıdır. Mən atdılar bunun üstünə. Həmən otağa. Dedi ki, dedə, o kişi bilmirəm kimdir, büyündə bilmirəm. Dedi ki, xalqın balası öldü, adam Allahınız olsun, adam belə şükürər. Mən sonra indi o kişini də döyürdülər, nağarırdılar. Gördüm ki, otaqda bir dənə Fərzəliyevdir, əli bağlı, Fərzəliyevdir elə mən fasonda. Mənim, təzdən madə edilər ki, sən gözünü özün açmışsan. Cuan, mən özüm, əlim bağlı, mən aça bilərəm, iş mümkün də döyür. Məllim, bir də orada məni döydülər, oradan məni sürüyə-sürüyə mən apardılar. İkinci mərtəbədən məllim. Amma bu səbər düşürdən də məni dəmir piləkəndən düşürdülər. Mən keynə düşmədim bu səfər. Elə bir daş piləkən döyüldə sürüyürlər, görürəm ki, dəmirdir də dəmir piləkən. Mən üzr istəyirəm, orada yaddaşıdı. Enur bəhə, buyur Enur bəhə, nəsə demək istəyirsən? Nəsə xatır buyursan? İlham bəy, binanın həmin o marşavındakı binanın yəni girişində ikinci mərtəbəyə yəni böyük tərəfindən ikinci mərtəbəyə bir dar pləkən qalxır və oradan da yenir o binanın badvalına həmin pləkəni deyir. Aydın, aydın. Hə, davam edəsən. Bilmirəm mən gördüm ki dəmir pləkəndə sürüyə sürüyə aparırlar məni. Məlim, məni apardılar badvaldı, nədir bilmirəm. Məsələn, yerə düşdüm də yerə. Elə ki, yerdir. Bilirsən ki, yerdir də. Sürüdülər, apardılar badvala. Orada da müəllim, o vurdu, bu vurdu, o vurdu, o vurdu. Bilmirəm kim vurdu, təpik, yumruq, dəm, yenə də. Məlim, gördüm ki, bir yoğun həkimdir, yaşlı, bəlkə yaşlı adamdır. Yenə gözüm açıldı, gözüm bağlı sürüyürdülər. Ha, təzdən orada döyüb, ora aparır, yenə sürüyür məni. Elə bir ki, ani momentdə baxdım ki, yaşlı adamdır da, elə bir ki, bir anlıq. Nəsə həkimdə yoxlandım, həkim dedi ki, aparım. Bir də müəllim, amma mən yenə o pləkəndən gəlmədim, o dəmirlə gəlmədim. Bir dəqiqə görürsə, həkimdə necə yoxlandı, nəyini yoxladılar səni? Mənim həkim yoxluyur, vallah bilmirəm, özümdə də döyüləm. Yoxluyur, deyir ki, bu təmizdir, aparır. Apardılar, başladılar yenə döyməyə. Əynində paltarın var idi həmin vaxtı? Yox, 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 yox. Əynimdə, hə, ancaq döyürdülər. Apardılar, qaldırdılar ikinci mərtəbəyə, bir də sürüyə sürüyə. Məllim, ora girdim, ora qətliyəm otağı. Dayanmadan döyürlər məni, dayanmadan. Ad ver deyir, döyür, ad ver deyir, döyür, ad ver deyir. Kimin adını verir? Kimin? Sudan tökür, toqdan verir, sudan tökür, toqdan verir. Sər o qədər suyudu, sidiyidi ki, məllim. Qalmışdım onun içində. Tərpənə də bilmirdim, çıxa da bilmirdim. Çıxa da bilmirdim.
Elə bilmirəm orada nə qədər qaldım, nə tər qaldım. Ölürdüm də, da elə bir kişi son nəfəsim idi orada. Sonra biraz ailəndən sonra gördüm ki, elə bir kişi oradan deyir ki, məsələn, tanıyıblar da, tanıyırlar. Ki, qarayıb saxsan oradan deyir. Deməli, içərdə var yenə burada, həmən otaqda. Məlum, bu, qalxanda sola dönürsən, obrisi sağ otaqlarda döyülürdüm. Bu, sola, sola bilmirəm, indi iki otaq, üç otaq o tərəfə, sola sarı sürüyüb aparmışdır. Məlum, baxdım ki, Allah verdiyi Rusiyyid içərdə. Elə bir ki, ailəndən sonra görürəm. Fərzəliyev Elnur, Axundov Abbas. Sonra həmən otaqda. İkisini tanımadım müəllim. Deməli, inanırsınız, aradan biraz keçmişdi, yenə gəldilər. Ayılmışam, təzə ayılmışam. Bizi dördümüzü bilmirəm, bəlkə də Fərzəliyə bilir də orada. Bildim ki, dördümüzü bir-birimizə bağlayırlar. Dördümüzü. Dördümüzü bir yerdə topa verdilər. İnanın müəllim, orada mənim başıma dəmir dəydi, bilmirəm nə dəydi. Elə bircə hiss edirdim ki, istidir başım. Bu dəqiqə başım da elə bil, bax, buradadır deyir. Məllim, nə çörək verən var, nə su verən var, suyu. Məllim, aradan iki saat keçir gəlir döymə, ho, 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 səsini çıxartmır. Məllim, bilmirəm yenə nə qədər. Sənan bəyin efirində yenə problem yarandı. Həm də Sənan bəy bu əlini döyür stolaya, ayağını arasa döyür, dərbədir. Təbii ki, nəsə bəldə. Qan. Yox, Sənan bəy. Əlini ayağını döymür. Məhv oluruq da içərdə. Əsəbindən də. Məhv oluruq. Əsəbdən elə. Məllim, bu səfər məni döyənə Fərzəliyev Elnur dedi ki, Cümşidov, eləmədə səni tanıdım. Məllim, yenə döyür bizi. Cümşidov qurban. Məllim, Cümşidov. Məllim, danışa da bilmirəm. Məllim, bilmirəm, iki gün keçdi. Yenə bir gün keçdi. İçəri qaranlıq, işıq yox. Heç nə yox. Məllim, bizi sürüyə çıxartdılar yerə. Göz bağlı, əyəx bağlı, lüt. Məlum, burada bu uşaqlara dedim ki, həmən uşaqlara, dedim ki, mən əyəx yoluna getmək istəyirəm, üzr istəyirəm. Yerdə, yağışda yağır, leysan gedir. Leysan. Dedim ki, mən əyəx yoluna getmək istəyirəm, bunlar dedim, mühafizə idi, məlum, hamısı qara maskalı idi. Məlum, dedilər ki, sən danışdın. Sən danışdın, məni qırağa çəkdilər, bəlkə bir 5-6 nəfər məni təpiklədi. Bəlkə də çox, bilmirəm, 5 bilmirəm, təpiyardan gəlir, təpiyardan gedir. Bizi orada yığdılar, doldurdular, bir uzun kazarmadı. O vaxtı zırabın kazarması deyirdilər, orada ondan qabaq olmuşdu, oradan bölünmüşdü, yorun məzuniyyətə gedəndə orada bilirdi. Sənəm bəy, bir dəqiqə, Sənəm bəy. Bütün bunlar aynı esasında başlayacak. Məllim, onu ucaq hatırlamıram da 9-udu, 8-idi, 7-sidi, 6-sidi, qaranlıq otaqlardı. Ancaq orada döyüləm, bilmirəm məllim. Hər adam üçün orada. Bəli. Sualımın mənası odur ki, ayın üçündə artıq hərbi prokurorluq məllim, ya iş hamısı hərbi prokurorluğun nəzarətində idi. Sizə bu işkəncəni verəndə hərbi prokurorluğun müstəntiqləri haradadır, görmürdülər, geçmirdilər.
Müəllim, mən inanın Allaha, mən heç nə görmürəm. Mən deyirəm, gözüm su tökülür, açılır, deyir özün açdın. Deyir özün açmışsan. Deyə də bilmirsən, ağzını da qoymaşmağa. Apardılar müəllim, həmən kazarmaya. Yine hemen Cümşüd ol. Mən elə bir kazarmaya dolub, axı məni döyülür burada, axırda gedən mənə. Axırda gedən mənə. Məni yine o Cümşüdova qapının ağzında döydü. Ad ver, ad ver, ad ver. Kur'an Bey, üzr istəyirəm. Onun haqqında mən bir şərmə deyim. Özünüz ondan müsahibə götürərsiniz. O Valınzanın çəkilməsi haqqında çox yaxşı məlumatları var onun. Sənanın bir qolu işləmir. Yəni onun sağ qolu işləmir. Bir də Vasif kimi bunda da belə əsmə var əlində. Və onun orada qısasında qırmışdılar. Qısası elə qırıq vəziyyətdə ayna sürürdülər, bayna sürürdülər. İndi özü də sizə deyəcəkdi, onun əlini bağlamışdılar, özü də kəndirlə bağlamışdılar. İlham bəy, onun kəndirini mən yəni dişimlə açmışam. Yəni açdım ki, o yəni qaça bilsin və yaxud da ki, özüm bir normal bir yerə çıxarda bilsin. İndi onu sizə danışacaqdı. Mən bu sözü heç bir yerdə deməmişəm. Çünki onun bura çıxmağını mən gözləyirdim. Amma buradan səslənirəm ki, onun əlini, kəndirini mən dişlərimlə yeyib onu açmışam. O kəndiri yemək canavara məxsusdur. Hikmət Həsənov anlasın ki, bir günləri Əzriyev kimi Fərzəliyev onun başının üstünə qonub. O Sənanın əlini bağladığı kəndiri yediyim kimi bunu da qulaqlarım basıb yiyəcəm. Yadında saxlasın. Yadında saxlasın. Oldu. Sənan bəy, buyur, davam elə. Bəli, müəllim, burada bizi yığdılar kamazlara. Mənim, onlara bir söz demək istəyirəm. Teymur Məmmədova, nə bilim, onun başının dəstəsinə. Elə Hikmət Həsənova da. Mən sizə neynəmişdim? Mən pələk kimi oğlan idim. Niyə məhv elədiniz? Niyə qolumu qırdınız? Niyə? Mən 5 ildə içəridə işləmirəm. Mən çıxandan sonra 3 çay pasteldə qaldım. Bax, kürəyimdədir, hamısının yeri buradadır, hamısının. Bax, bu boyda parası var idi Teymurun vurduğunun. Nə varmışdım sizə? Məni təxris eləyir, deyir ki, çıx turnika. Mən 30 dəfə çəkinirdim. Sən məni vırf qolumu şişast eləmişsən, sonra deyirsən ki, adına deyir, normativ ver. Sənan bəy, kamazlara yığandan sonra hara apardılar sizi və orada nə baş verdi? Mən bir heç vaxt getməmişəm ora, heç oranı da görməmişdim. Biz apardılar, məllim, Mingəçevir deyirlər, stansı Mingəçevir. Sonra gözümüz adım açılandan sonra bilmişəm ki, bura köhnə hərbisiz olub. Mənim apardılar gecə biz köhtülər yerə, asfaltın üstünə də lütfə üzr istəyirəm. Mənim gecəni döymədilər. Səhəri hamını divara, üzü divara, diz üstə, hamının gözü bağlı, hamının əli daldan bağlı. Gəldilər bizim bölükdən də, opşu bölükdən, bir dənə mənə məllim, opşu bölükdən bircə nəfərəm. Da ayrı bir heç kim yoxdur. Oradan təqdim atalanda mənəm, bizim bölükdən məndən başqa heç kim gətirməyiblər. Məllim, orada səsindən də bildim ki, Teymur Məmmədovdur. Orada məni çəkdi, çıxartdı divardan. Hamı divara belə düzülüb. Məllim, bilmirəm kabel idi, bilmirəm trosuydu. O qədər vurdu ki, məllim məni. Özümdən getdim.
Getdim ad verdi, ad verib kimin adını verim? Nəyin adını verim? Olmayan şeyi nətər kimin adını verim? Bədbaxt, özüm bədbaxt eləyirlər, onu öldürürlər. Bəli, aylanda gördüm ki, susuzluqdan ölürəm. Hatta su, elə bir ki, deyirəm su, su, su. Fərz Əliyev Allah şahididir. Axundov Abbas da Allah şahididir. Böyrümdən uşaqlar deyir ki, su istəmə də gəl döyəcəklər. Su istəmə gəl hamını döyəcəklər. Su istəmirəm, müəllim. Su, su deyirəm. Su. Ancaq su. Da gətir, mağaz su verir, belə şey yox. Gördüm ki, yanımda bir ah şəpitdir. Durdu, üzü quli yerdəyəm. Də elə bir gözüm görürəm. Də tam açıq deyil. Ah şəpitdir, üstü deşik. Belə də bu su istəyir, buna su verin. Məlim, inanın o göydəki Allah hamd olsun deyil, şahid də orada durur. O suyu mənim başıma tökdülər. Vedrə idi, bilmirəm, puturka deyil. Bir vedrə suyu mənim başıma tökdülər. Qaldım orada. Bir zaman gözümü açdım ki, həmən anqarın içində, həmən o dağılmış anqarın içində. Bir həkim kimi yer düzəldiklər, vallah bilmirəm. Özümü də bağlılar kravatda. Kravatda matras, heç nə yoxdur, setkada. Gözümü açanda gördüm ki, qulağım o qədər pis dəhşətlərə dağılır ki, əyğim də gedib, başım yarılıb, kürəyim də gedib, amma qulağımın ağzı çox dəhşətlidir. Dedim həkim, mənim həkim görürəm də, elə bir ki, gözümü qaldırıb yuxarı. Su zad, elə bir ki, ağzıma su zad. Nə mi, bir damcı, iki damcı, bilmiyorum. Dedim ki, mənim qulağımın ağrısını kəs, qulağımın. Başımın içinə gedir bu qulağımın. Dedi ki, mənim əlimdə elə bir şey yoxdur. O, nə varsa mən onunla istifadə edirəm. Səhv eləmirəm, o həkim özü də zərər çəkən idi. Elə bir balaca bir yerdə özü də içərdə. Dedilər ki, onun gözünü təzdən bağlayın. Əllərin bağlı. O dedi ki, bağlamayın da vəziyyət pisdir. Heç olmasa əlin açın. Kravatdan əlimi daşmırlar. Mən bilmirəm orada neçə gün o həkimin yanında qallam. Buramı soyur, çörür bu üzə, buramı soyur. Gəlib baxırlar. Deyirlər ki, deyir, yaxşı döyür. Nə bilim, nətər döyül, həkim deyir. Mənim əlimdə belə şeylər yoxdur. Gedin, gətirin. Əyğim şif qaralıb olub bu boyda. Orada bəlkə də zərər çəkənlər hamısı gördüm. Mən ancaq bardiyorun üstündə otururdum sonradan. Nə bilim, yerdə otururdum ki, əyğim yerimirdi. Əyğim çox şişmişdi, qaralmışdı aslında. Kürəyim onun kimi, qulağım onun kimi, başım, qolumdakı, məlim, buradandı, yer də buradadır. Elə bir ki, sinirimdə qırılıqdı nədirsə, əlimin əsməsi dayanmır. Hə, nə isə məllim. 18 gündür nədir işkəncədəyəm, 18 gün. Bax, təxminən 18 gün, uşaqlar da sonra deyir 18 gün. Nəysə, müəllim, yenə də gedirlər, gəlirlər. Bu səfər deyirlər ki, ağrıları da var da, yaxşı deyil. Məni elə bir 3 saatlik aparırlar, həmin kazarmanın içində uzadırlar bir yerə. Bu birisiləri gətirir, sonra mən qətərlər. Bu birisiləri gətirirlər. Onlar malicə edirlər, indi pis yaxşı aparırlar. Pis yaxşı aparırlar. Mən bilmirəm, səhv eləmirəm, sabahın 22-si idi, nə idi? Məni oradan gəldilər, əynimə paltar zad geyindirdilər, dedilər ki, zad verirsən. Getdim izahat, məni apardılar, yenə göz bağlı, əli bağlı, apardılar, saldırlar bir otağa. Həmən stansı mincə çevir deməli. Özə zulümlə getdim, əxim, bu qılçam yerimirdi. Deyirəm, orada dur, burada dur, orada. Səhv eləmirəm, yolda da bir həkim saxlatdı, dedi, onun əllərini verin, əllərimi verdim belə, əllərimdən tutdu. Belə parmaqlarım üçünlə.
Dedi neçə yaşım var, nə bilim belə falan bəhman. Oradan da getdim. Getdim otağa. Otaqda oturdum. Gördüm mülk formadaydı. Müəllim, inanın 22-23-də bir kəlmə yaxşı söz eşitdim. Sən kimsən? Satan turpayla vurur, şlankla vurur, dayanmadan, nə bilim, təpiklə vurur. Birinci səfər bir ayda, 22 gündə, nə eləcə, 22 gündə, ya 18 gündə, bir dənə yaxşı söz eşitdim. Sən kimsən? Dedi, nə istəyirsən? Dedim, su. Ma iki puturka bu qax suyunda şey suyu verdi. Elə belə adi su. Dedi, kimsən sən? Nəsə, dediyim kimi dedim, birinci bölükdən gəlmişəm. Kim var sizdən? Dedim ki, işim yoxdur. Çıxdı, getdi, gəldi. Həqiqətən də qatı gəldi. Dedi, həqiqətən işim yoxdur. Sən niyə gətiriblər bura? Dedim, bilmirəm. Bəs sən kim gətirib bura? Dedim, bilmirəm. Dedi, nə məsələdir? Dedim, yenə bilmirəm. Nəysə, müəllim, getdi bu. Aradan biraz keçdi, qayıtı gəldi. Dedi, sən Allah verdi, anarı toyunda olmuşsan, dedim, xeyr. Heç dəvət də olunmamışam, müəllim. Heç orada nə dəvət, nə bir şey, xidmətdə olmuşam da həmən vaxtı. Dedim, yox, olmamışam. Dedi, olmamışsan, onun diski var, nə var, dedim, şükürdə ki, siyahıya bax, diskiya bax, hamısına bax. Dedi, yaxşı, maizatı yazdı, olmuşam, olmamış, hə, olmamışam. Mən nəsə, dedi ki, əl vurmayın. Əl vurmayın mı? Məni götdülər, çətdilər, valla bir gün keçdi, bilmirəm, para gün keçdi, Fərzəliyə valla şahiddi. Gəldilər, bizi düzdülər, yenə çölə, günün qabağına. Gün şığıyır, susuz adam. Da, o qədər də qanım gedir ki, başımla, çiğnimle. Da, susundan ölürəm, ne edirəm, susundan ölürəm, ne edirəm, susundan ölürəm. Nəsə, məlum, bilmirəm, Fərzəliyev orada su taftı gətdi, valla çörək taftı gətdi. Çörək də yedizdirdi, su da verdi. Orada da su vermişdim açı putulka. Ondan sonra da ne edirəm, susundan ölürəm. Bilmirəm niyə. Nəsə, gəldilər məlim, gözümüzü dedilər, gözümüzü bilmirəm nə taraşdılar. Bilmirəm, şum da başımda döyüldü. Bu dəqiqədə heyl olam. Sözümü unuduram. Buralarım yığılır hamısı. Əllərim çolanır. Gözlərimizi açdılar, müəllim. Nəsə danışırlar, heç bilmirəm nə danışırlar orada, nə kimsə gəlir, iclas eləyir, nə var, heç bilmirəm Allah hamd olsun. Canımın əlindəyəm. Elə bil ki, dur deyəndə bunlar hamı durur, mən dura bilmirəm. Elə bil yerdə qalıram da, ayağım ağrıyır, nədən bardiyordan, ya uşaqların birindən tuturam, qalxıram ayağa. Bu ayda gördüm, biri gəldi, belə futbol qadadı. Belə dedi, o ölməmsin sən. Dedim ki, ölməliydim. Dedi ki, hə, bu, sən nə bərk adamsan? Bərk adam dedi, bilmirəm, nə dedi? Mən balaca boy var, mənim əlim qolum açıq ola, o məni döyə bilər, ya maaş işkəncə verə bilər. Heç mən bunu görməmişəm, maaş işkəncə verdiyini. Bu özü deyir ki, sən ölməmsən, durursan. Sonra dedim, mən o kimi, uşaqlar dedi ki, o bu deyə Mikailov. Leytenant Mikailov dedilər, nə dedilər? Heç mənim əlim qolum açıq olsa, o məni vura bilər, ya döyə bilər, ya işkəncə verir. Döymək demirəm, məlim, mən ona işkəncə deyirəm. Heç döymək, nə döymək elə. Mən nəyəsə buradan durdum, hamını düzdülər, dedilər, normativ verirsiniz. Nə normativi? İdman normativi. Nəbdi buydu. Dedilər, idman normativ verirsiniz. Qolum işləmir, qılçım işləmir, idman normativ verənəm. Dedim ki, getdim otdum bardiyonun üstündə. Dedim ki, mən normativ zadım. Mən 30 dəfə çəkinirdim, 30 dəfə. Təzdən normativ yox, gəldilər ki, təxris eləyirik. Dedim, yazmıram.
Çox da orada şahidlər. Hamısı bilir ki, dedim yazmıram, səbəb gətir. Bir 12-də oturmuşdu kapitan. Dedi ki, Qarayev yaz. Məni tanıyırdı. Dedi, Qarayev, səni niyə bura gətirib salıblar? Ston dedi. Dedim, bilmirəm. Dedi, Qarayev, yaz. Dedim, yox, yazmıram. Dedi, yaz, dedim, yazmıram. Səbəb gətir, səbəb. Bir səbəb gətir. Gördüm, Fuad, getdilər Fuad'a dedilir. Fuad başının dəstəsindən yuristlərlə gəldi. Uşaqlar, bölümdəkilər çoxu şahiddir. Hamısı dedi ki, Qarayev yaz, ayağın pisikündə, başın pisikündə. Qarayev səni, nə bilim də, hərə bir tərəfdən yazmıram da. Deyirəm ki, səbəbin deyinə, səbəbin. Hə, nəysə dedilər ki, gəldi çıxdı yuristlərlə bir yerdən, həm biri oradan qışqırır, biri buradan qışqırır. Dedim, yazıram. Yazıram deyəndə bunlar dedi ki, yox. Özlər aralarında nəsə danışdı, dedi ki, sən belə yazıysan. Mən Qarayev Sənan, anam ağır xəstə olduğuna görə, heç mən anamla qalmıram. Uşaqlarım körpə olduğuna görə. Mən, Hikmət Həsənov, cənab general məni ordudan təxris eləsin. Mən anamla yaşamıram, uşaqlarım körpə. Təzdən mən də yazdım, imzaladım, getdim. Təzdən gətdilər ki, bilmirəm, burada olanları danışmayırsan, heç kim bilməyəcək, bir intizam deyir, nə deyirdi. Baxdım, gördüm ki, buna qol çək ki, sən danışmayırsan bunun işkəncələri. Və sən məni öldürmüsən, sən məni məhv eləmsən. Məllim, nəysə oradan sağ olsun uşaqlar, kömək elədi, piyada bir o çinimə girdi, bir bu çinimə girdi. Məni gətdilər, çatdılar bir kanaldan keçdi, məlim, körpüdü. Mən oralarda olmamışam körpüdən. Getdik bir taksi tapdıq. Orada, onunla getdik, çıxdıq tərtərə. Orada nə bilim, uşaqlar onun nömrəsinə zəng elədi, yaxınları gəldi, sağ olsunlar. O taksim pulunu verdilər. Nəysə düşdüm, gəldim mənim evimə. Gəlmək də öldü o. Gördüm ki, gələndə dedim, uşaqlarım bilməzsin, uşaqlarım körpədir. İnanırsınız, kənd töküldü qapıya. Xəstə qoca arvadlar gəldi. Valla şəfiddə gələnlər var idi, utanırdım. Adam bir, nə bilim, məllim, dedim uşaqları buradan aparın. Uşaqlar görməsin də məni. Məlim, mən o, orada bir gün qaldım evdə, bir gün. Sonra mən gəldim, mən sağ olsun yaxınlar, başladım müalicə elətdirməyə. Həkim də görəndə mən deyir də, bu nədir, bunu elə bir çaqqal dağıdır. O qədər nə isə salırdılar, o çox şey olamışdı. Tuturdu buradan, buruq çəkirdi. Ən niyə eləyirsən? Məlim, mən maddiyyatımda çox aşağı oldu. Mən heç kimə demədim. Mənim 44 günlük müharibədə əməlim, mənim evimdə zərər gördü. Gelə mən heç kimə demədim. Büyün də heç kimə demirəm. Amma məlim, mən ona Hikmət Həsənova deyirəm, Temur Məmmədova deyirəm, Cabirə deyirəm, Maşayevə deyirəm, Cümşidova deyirəm. Ay, niyə mən öldürürdünüz? Ay, nə varmışdım sizə? Ə, mən sizdən də yaxşı oğlan idim, sizdən də güclü oğlan idim. Siz kimisə kölgəsində hərlənirdiniz. Amma mən, onlar kimisə kölgəsində hərlənirdim, əllim. Amma mən silahım çiğnimdə hərlənirdim. Aydındır, Sənan bəy, mən bir şey, səni zərər çəkən kimi tanıdılar bu işlərdən sonra? Tanımadılar, əllim. Tanımadılar, niyə tanımadılar? Ona görə ki, mənim bölməmdən bir dənə mən getmişdim. Hamı bir-birinin üstünə atırdı ki, bunu kim gətirir? Aydın, onun dəxli yox. Sənin yəni bir, haradasa bir prokurorluq, məhkəmə. İndi apardı. Fərzəliyevin dalınca həmən günü. Yox, onu indi dalınca... o vaxt deyirəm. Məllim, heç kim də mənə aparmadı, heç kim. Yəni maraqlanan olmuyub da səndən. Yox, məllim, maraqlanan da olmadı, heç kim. Ona görə, məllim, onlar
Mən şey eləmədi ki, bizim bölmədən bir dənə mənəm. Bir heylə şəxsiyyətdən bir dənə mən. Mənim əskərim də olmayıb. Mən gücləndimə də olmuşam. Mənim əskərim olmur. Aydın. Olmuyor. Bir dənə. Sənan bəy, o deyir sənə, ağızlar gəl izahat ver. O istansı milliyyətçilərdəki hərbisi aparılanda. Ya, malik o. Bir dənə sualımı verim. Siz orada prokurorluq əməkdaşı olsun, hərbi prokurorluq işçisi olsun və yaxud DTX işçisi olsun, başqa vəzifəli şəxs olsun. Orada kimləri gördün? Kimlər səndə izahat aldı? Kimləri dostlarla söhbət edən? Məlim, o ondan sonra, iki gün sonra mı, bir gün sonra mı? Məni, təhməni yox, 20-20-15-15 apardılar. Deməli, getdim, bir salırdılar içəri, stansı mincə çevirdilər. Bu səfər ayrı yerində. Məni bir mayorun yanına saldırır, Rəşad Qalıyevdə. Ma dedi ki, səni orada dindirən sahne deyirdi. Mayordu səhərə formasında. Dedi, o mayor sahne deyirdi. Şey, o səni dindirən nə deyirdi? Dedim, nə bilim nə deyirdi? Ged özün soruş. Mənim da cana doymuşam, da ölmək də istəyirəm. Da bezmişəm bunlarda. Dedim ki, ged özündən soruş. Dedim, mən sana deyirəm, orada nə olur? Məlim, bununla nə istəyir, orada sözümüz çəpləşdi. Ma deyirsən, kimsən? Sən ki, gəlib məlim, əlində də bir 48 vərəqli dəftər. Deyirsən, kimsən? Deyirəm, bilmirəm, bir mayordu səhərə formasında, birinci səfərdə görürəm. Heç vaxt görməmişdim. Ma belirəm, Mərquşabanda döyülmüsən. Dedim, göstərim sağ. Dedim, Mərquşabanda, Mərquşabanda döyülürüm, əlim attım kürəyimə. Dedim, istəyirsən, göstərim. Dedi, yox, görmək istəmirəm. Çıx, çölə. Hə, o mayorun da yanına çıxdım, bir-bir də uşaqları salırdılar, girirdi onlar, o nə izah götürdü, heç bilmirəm. O iş boşum kimi idi, heç yenə də bilmirəm. Ma ki söz ol, hə, toyda olmuşsan, yerim olmamışam. Aydındır, o ümumiyyətlə o işgəncə məkanlarında hər iki yerdə, hərbi vəzifəli şəxslərdən kim gördün, yani, tanıdıqların kim var idi orada? Bəli, müəllim, ya. Hikmət Həsanovu, Teymur Məmmədovu, sonra orada gördüklərimlə məllim. Fuad Ağayevi, yuristləri, başını yuristlərin, hələ biri də məndən o yolqalıqda cəhil elə. Dedim mən, səbəb nədir ki, məni döydünüz, öldürdünüz burada. Valla bilmirəm, onun yuristləri nə idi? Aydın, sən harada yaşayırdın, yaşayırsan daha doğrusu, o vaxt harada yaşayırdın, sən həm bəlim? Mən bəlim, tər-tərdə, yenə deyilə, öz kəndimizdə. Öz kəndimizdə yaşayırsan. Səni orada həm Marquşabanı olanda, həm 708-ə gələndə, təxminən səndən başqa nə qədər işgəncə görən var idi orada? Mən bəlim, onun sahə hesabı vardı, mən nə bilim, onun nə qədər idi, çox idi. O anqar doluydu ağzına kimi. Aha. Təxminən nə qədər olardı o anbarın eyni boyunca? Baş kəndirdə. Çox idi, məllim, çox. Divarım sağ solu doluydu. Amma məllim, bizi çox döyürdülər. Başa düşün, meyit sən gördün orada, ölən insan gördün, o qətlə yetirilənlərdən gördün, ya göstərdilər sənə? Mən gündəydim ki, Fərzəliyev bəlkə də yadıma düşür, bəx, şey oldu, getdi. Fərzəliyev, bəlkə də mən məlum aşmasaydım, mən öləcəydim. Mən qalmışdım suyun sidiyin içində. Qan içində. Yenə gəldilər, işkəncə verdilər, ona da mada. Aydındır, başqa ölənlərdən gördün sən orada? Məlum, valla deyim ki, koridorda çoxuydu. Tərpənmirdi, bilmirəm, məllim, məni əyğma sürürdür, o baş, bu baş, o baş, bu baş, bu otağa salıb işgəncə verdirəm, bu otağa salıb işgəncə verdirəm. Bilirsən, insan heyvan səsi verirdi, insan heyvan səsi verirdi, bilirsiniz, insan heyvan kimi səs verirdi. Bir də, sən orada bayaq dedin, həkim səni düşürdülər birinci mərtəbiyə, dedi, təmizdir, aparır. Təmiz yəni nə mənadır?
O vurup mən buramla vurmuşdular, buramla bax. O elə bildilər ki, mənim qaraciyərim zadım dağıldı. O məni yoxladı. Bilmem aparat idi, nə idi, buramı, buramı. Bu dəqiqədə ağrıyır, deməli düşürəm uzyazada, düşmüşəm neçə dəfə. Mən burada elə bil bassam, buradakı sinirləri də qırıqlar, qırıq-qırıq sinir. Onlar elə bildi ki, mənim ağzımla qan gəldi, onlar elə bildi ki, mənim qaraciyərim zadım dağıldı. Bak yine evet. De müəllim bak burada. Görünür, görünür. Aparım elə ki mən insaflı adam görmədim. Deyirəm ki müəllim bir ayda bir dəfə bir yaxşı söz eşitdim. Dedi sən kimsən? Amma elə gəlmirdilər ha. Qurup gəlirdi belə deyir. Su tök, öy yeri qalmasın turpayla. Obrisi gəldi deyirdi, su tök, quru quru toku vermə. Köpoğlu, nə qarmışam sana, insan kimi soruş, insan kimi ad ver, kimin adını verim, kimin adını ver, kim nətər verə bilərsən, məllim. Doğru, doğru. Sənan bəy, biraz siz istirahat edin, görünür ki, yenə məsəl gərginləşirsiniz. Qurban bəy, biraz səbirli olun, sakit olun, inşallah hər şey yaxşı olacaq, narahat olmayın, Allah böyükdür.